Photoshopdakı üzlərini realda da düzəltməyimi tələb edirlər estetik cərrahın üsyanı. Xanımlar Photoshopla çəkdirdikləri şəkilləri sosial şəbəkələrdə yerləşdirdikdən sonra real həyatda da eynən o cür görünmək istəyirlər. Bu vəziyyətin artıq kütləvi hal aldığından şikayətlənən plastik rekonstruktiv və estetik cərrahiyyə mütəxəssisi professor Həyati Akbaş bildirib ki, plastik cərrah olaraq bunun gələcəkdə çox ciddi problemlər yaradacağını düşünür. Həkim ən son 25 yaşlı gənc bir qızın Photoshopla çəkilmiş şəkli sayəsində bir gənclə tanış olduğunu, evlənmək təklifi aldığını deyib. Amma həyatda o şəkildəki kimi deyil deyə oğlanla görüşə bilmədiyini deyib. Photoshopla şəkil çəkdirmək insanların psixologiyasını tamamilə korladır deyə həkim bildirib. Sadəcə foto sahiblərini deyil, həm də bu görüntülərə aşiq olan, bağlanan insanların da. Xanımlar ağlayaraq bəzən tələb edərək Photoshopdakı hallarını realda görmək istədiklərini deyirlər. Bu çox dəhşətli mənzərədir deyə nəql edir. Photoshopla düzəldilmiş foto paylaşanlar anlamalıdır ki, özlərini cəmiyyətə həqiqi mənliyindən fərqli bir şəkildə təqdim etdikdə mütləq bir çox psixoloji, sosioloji, etik və əxlaqi problemlər ortaya çıxacaq deyə professor vurğulayıb.